Hansı qammada neçə işarə var? Gəlin bunu ən asan üsulla birlikdə öyrənək. Getdik. Bir A4 kağızı götürürük və onu klaviaturaya bu şəkildə yerləşdiririk. Bütün şagirdlərimizə bəllidir ki, do major qammamızda heç bir işarə yoxdur. Yəni do, re, mi, fa, sol, la, si, do. Yalnız ağ dillərdən istifadə olunur. Biz indi bu kağız üzərində do majorun pillələrini çəkəcəyik. Do, re, mi, fa, sol, la, si, do. Beləliklə biz do majorun sxemini çəkmiş olduq. Yəni buradakı hər bir yaşıl xətt bizə do majorun pillələrini açıq şəkildə göstərir. Məsələn, birinci xətt do, ikinci xətt re-ni, üçüncü xətt mi-ni, dördüncü xətt fa-nı və s. İndi biz bu sxemi istədiyimiz qammaya yönəldə bilərik. Məsələn, bilmək istəyirik ki, la majorda neçə işarə var. Bu zaman bu birinci yaşıl xətti la səsinin üzərinə gətiririk. Və artıq buradakı yaşıl xətlər bizə la majordakı pillələri açıq şəkildə göstərir. Yəni la, si, do diyez, re, mi, fa diyez, sol diyez, la. İndi bilmək istəyirik ki, fa diyez majorda neçə işarə var. Bu zaman birinci yaşıl xətti fa diyez səsinin üzərinə gətiririk. Artıq yaşıl xətlər bizə fa diyez majorun pillələrini açıq şəkildə göstərir. Fa diyez, sol diyez, la diyez, si, do diyez, re diyez, mi diyez, fa diyez. Bu eyni sxem həmçinin də bemollu qammalarda işimizə yarayır. Məsələn, bilmək istəyirik la bemol majorda neçə işarəmiz var. Bu zaman yenidən birinci yaşıl işarəni la bemol səsinin üzərinə gətiririk. Sxemi düzgün yerləşdirəndən sonra artıq la bemol majorun səsləri bizə asan şəkildə məlum olur. Yəni la bemol, si bemol, do, re bemol, mi bemol, fa, sol, la bemol. İstəyirsinizsə daha bir çətin qammada bunu sınayaq. Re bemol majorda məsəl üçün yenidən ilk yaşıl xətti re bemol səsinin üzərinə gətiririk və buyurun. Re bemol, mi bemol, fa, sol bemol, la bemol, si bemol, do, re bemol. Bu variant qammanın işarələrini tapmağın ən sadə variantıdır. Amma əlbəttə ki, mən dərs prosesində öz şagirdlərimə bu üsuldan qəti şəkildə istifadə etmirəm. Öz şagirdlərimə qamma və onun işarələrini ən asan üsulla necə başa saldığımı sizinlə ikinci bölümdə paylaşacağım. İzləmədə qalın. Hələlik!